Dövlətə məxsus şirkətlər hissə Azərbaycan İnvestisiya Holdinginin idarəçiliyinə veriləcək. Bunu İqtisadiyyat Nazirinin müavini Rövşən Nəcəf deyir. Azərbaycan İnvestisiya Holdingi özü də yeni yaranmış bir təsisatdır. Və bu yeni yaranmış təsisat birdən-birə bütün müəssisələrin eyni vaxtda idarə etməyə verməsi onun səmrəliyini müsbət təsir etməyəcəkdir. Buna görə qəbul edilmiş qərara görə dövlət müəssisələri hissə Azərbaycan İnvestisiya Holdingi idarə etməsinə verilir. Bu həm Azərbaycan İnvestisiya Holdingi həmin müəssisələrlə səmrəli dialoqun qurulması, eyni zamanda həmin müəssisələrlə inkişafı ilə bağlı olaraq baxışların formalaşdırılmasına imkan verir. Və bu müəssisələr artıq bilirsiniz ki, 4 müəssisə idarə etməyə təqdim olunmuşdur. Bu Dövlət Neft Şirkəti, Bakı Beynəlxalq Dəniz Limanı, Xəzər Dəniz Gəmiçiliyi və Azərqold müəssisəsidir. Cənab Prezidentin fərmanında digər müəssisələr bu yaxınlarda da Baku Basta idarə etməyə verildi. Və onlarla bağlı hissə-hissə qərarlar qəbul edildikcə Azərbaycan İnvestisiya Holdingi idarə etməsinə veriləcək. Və Azərbaycan İnvestisiya Holdinginin bütün müəssisələrə yanaşması vahid olacaq. Yəni, hamısında vahid korporativ prinsiplərdən çıxış edəcək. Hamısında düzgün korporativ idarə etmə strukturu, yəni idarə heyəti, müşahidə şurası, ümumi qoyuncağın funksiyaları arasında dəqiq, şəffaf bölgü aparılacaq. Hər bir idarə etmə qurumu öz funksiyalarının, öz öhdəliklərinin nədən ibarət olduğunu başa düşəcək. Qeyd edək ki, Prezidentin 5 noyabr 2020-ci il fərmanı ilə SOKAR və dövlətə məxsus daha 21 şirkət və cəmiyyət Azərbaycan İnvestisiya Holdinginin idarəçiliyinə verilib.